Rusiyanın Federal Təhlükəsizlik Xidməti Wagner özəl hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinin silahlı qiyamının təşkili ilə bağlı cinayət işinə xitam verib. Bu barədə TASS agentliyi hüquq mühafizə orqanının mətbuat xidmətinə istinadən məlumat yayıb. Rusiya Federasiyası Cinayət Məcəlləsinin 279-cu maddəsi ilə başlanmış cinayət işinin istintaqı zamanı müəyyən edilib ki, onun iştirakçıları iyunun 24-də bilavasitə cinayət törətməyə yönəlmiş hərəkətləri dayandırıblar. Bu və istintaq üçün əhəmiyyət kəsb edən digər hallar nəzərə alınaraq, istintaq orqanı iyunun 27-sində cinayət işinə xitam verilməsi barədə qərar qəbul edib deyə Federal Təhlükəsizlik Xidmətinin mətbuat açıqlamasında bildirilir.